Efirimiz davam edir, hörmətli tamaşaçılar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vakant iş yerləri barədə vakansiya bankı yaradıb. Artıq insanlar, vətəndaşlar şəxsi kabineti olacaq. Bununla da insanlar heç ara getmədən iş üçün dövlət məşğulluq xidmətində elektron qeydiyyatdan keçə bilərlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemindəki məşğulluq alt sisteminin istifadəyə verilməsinə çox az müddət qalıb. Mərkəzləşmiş elektron informasiya sistemində yaradılan məşğulluq alt sistemi modulunun əsas məqsədi işsiz vətəndaşların çətinlik çəkmədən bu sistemə müraciət edib iş axtaran kimi qeydiyyata alınmasıdır. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı bildirib ki, hazırda bu sistem sınaq mərhələsindədir. Məşğulluq alt sistemində Dövlət Məşğulluq Xidmətinin həyata keçirdiyi bütün aktiv məşğulluq tədbirləri barədə məlumatlar yer almışdır. Eyni zamanda özünü məşğulluq proqramı iştirakçılarının şəxsi kabineti mövcuddur. Həmin şəxsi kabinetdə özünü məşğulluq proqramı iştirakçılarına dair bütün məlumatlar öz əksini tapmışdır. Məşğulluq alt sisteminin digər bir üstünlüyü isə vakansiya bankının yaradılmasıdır. Buraya işə götürənlər tərəfindən boş iş yerləri barədə məlumatlar daxil edilir. İşsiz və iş axtaran vətəndaşlar öz ixtisas, bilik və bacarıqlarına uyğun işlərə müraciət edə biləcəklər. Vakansiya bankı daim yenilənən məlumat bazasına malik olacaq. Yəni ki, oradakı vakansiyalar daim yenilənəcək və işə götürənlər yeni boş iş yeri yarandıqca həmin məlumatları vakansiya bankına daxil edəcəklər. İş axtaran və işsiz vətəndaşlar isə qısa bir vaxt ərzində həmin vakansiyalara, öz peşələrinə, ixtisaslarına uyğun vakansiyalara onlayn qaydada müraciət etmə şansı qazanacaqlar. Bu sistem məşğulluq xidmətinin keyfiyyətinin artırılması və iş axtaran vətəndaşlara vakant iş yerlərini daha əlçatan etmək məqsədi daşıyır. İlkin Nadirov, Bəxtiyar Məcidli, Rövşən Əkbərli, ATV Səhər. Çay